Siz kimli mənim oğlum? Bütün hüquqlarımız, öz ölkəmizdə yaşayan, sakit yaşayan bütün hüququmuz pozulubdur. Hansı hüquqdan danışırsınız siz, hə? Hansı konstitusiyada? Konstitusiya var bu ölkədə, hə? Hamısı qəbul olunur, heç bir icra olunmur. İl yarımda mən adım sırasıya qapısında qalmışam, hə? Hansı konstitusiyadan danışırsınız? Bizə elə sana qanun işçiləridir. Müxalifətçi deyil. Heç mən müxalifətləri tanımıram, yenə demişəm, deyirəm də. Heç vaxt heç yerdə iştirak eləməmişəm. Başıma boynu açan mənim Abşeron rayon polis şöbəsidir. Adi bir işi çevirdilər siyasi oyuna. Bu da bilmək, şimdi ilə bıçaqlayır ki. Heç söz.